Mən kimi məzlum ölən olmaz, alimə ağla yana yana. Lütf elə bu cismi zəifi, quslu kəfən eylə Şəbanəm. Gecə yari dəfn et, bu xahiş var səndən. Aman dur gəlməsin, başım üstə düşmən. Gecənin aləmi gözəl sinə vurdun. Bağəndə vaxt soğuşub biz, biləxərədə daimən məcal istəyik və görmüşük bu günləri. Amma həqiqətən ki, səxtdir daha xub sabahları işdə var. Amma sən gəlibsən hala bəqoli, hər nəhvinəndi özü yetiribsən burada. Xanıma bir qətri əşki tökəsən. O xanım ki, yerci ona görə xəlq olubdur. Vəllahul əzim, ləfz-i cəlalə deyansın, bi nəsib burada bi bəhrə getməyəcəksin. Mən də ətəyindən yapışıyam. Mərzləri də dualə giriftarada bir dənə rozu oxuyam, sənə Allaha tapışırım. Qədəmlərinizin hamısının əzilən qədəmlərinə mən qurbanım. Ah, cənazə hərəkət verindi. Qabaqda Həsən Hüseyn, tabutun qabağında lifi xurma yandırıblar. Nənənin cənazəsi gəldi qəbristanı bəqiyə. Mola elə baxdı, səsləndi xaki bəqi mudara kon. Toba mehmane xəsti, dər o divar pəhluya şikəsti. Ey bəqinin toprağı, zəhranı tapşırdım sənə. Yaxşı saxla İsməti Kubrani, tapşırdım sənə. İmam Həsən ağa dey, nənəmi dəfn eləyəndə hami nənəm ağlaydı, amma mən babam ağlaydım. İmam Həsən deyir, mən babamı ağlaydım. Baxdım, gördüm ki, hav cəbbihil hozun. Deyir, gördüm, elə bil dünyanın qəmi töküldü babamın üzünə. Cənazə qəbrə qoyulandı. Bab, vaxt o alım, amma 2 dəqiqə, bax, 2 dəqiqə. Başıva dolandım, hə? Gedə gəlinin evinə, da elə bil xanım Zəhranın adətinə gedirsən. Bir gün qaldı da, o uşaqlar nənəsiz qala, hə? Aynələ, aynələ. Ah, bah, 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 bah. Allahu ək, ta cənazəni qoydu, Həzrət səsləndi, ya Rasulallah, əssəlamu aleyk, ya Rasulallah, sənə salamın var, ənni məndən və min ibnətikən nazilətə fi civarik, qızın ki gəldi sənin məhzər və salamımız var sənə. Ondan bir söz dedi, aləmi yandırdı, buyurdu ki, ya Rasulallah, istəvdə o kəlvədi, əmanəti gətdim əlicam, ya Rasulallah, əmanəti əli gətdi, amma şərməndiyəm səndən. O qədr ağladı, qəşş elədi, aləmi mənada gördü Zəhra behiş bağlarında, amma ağlay. Zəhra dünya məhəlli narahəti və ağlamaqdır. Bə, burdan yağlısan. Dediyəm, oğlu Əli, məcər mən balalarımı sənə tapşırmadım. Əli, dur tez gedim, Həsənim ağlay, Hüseynim ağlay. Əli gəldi, Allah heç evi nənəsiz eləmə. Gəldim oğlu Əli, o yanan qapını açsağın, o heybətdə Əli ki bir dəfə dizi titrəmədi. Gördülər dizləri əsdi, əyləşdi yerə. Bir mənzərə gördü, belə ağladı. Gördü, o balalar hamısı o qədər ağlayıblar, qəşş eləyiblər. Amma gördü Zeynəb gəlib yüzün qoyub Hüseynin yüzünə. Elə səslənə Hüseyn, nənəsiz canı var, bacın qurban ayqa. Ara, ara, ara. Amma bir zamanda şurada gəldi o çıxır yerə. Dedi, gedim yüzümü qoyum qardaşımın üzünə. Gəldi o daşları, neyzə paraların o ənbiyan elədi. Gördü Allah qardaşım baş bədənində yoxdur. İstədi əllərin qoya, ürəyinin başına gördü əllər də bədəndə yoxdur. Elə yana-yana səsləndi Hüseyn, yaralı, can yaralı, qan-ı nəğəl, can yaralı.
bu nə aləmdirsə, sən yaradın, mən yaradın. Qutardım o bu bəndilən Hüseyn, bir doyunca sənə mən ağlamağa qoymadın. Sinəvin üstə cigər dağlamağa qoymadın. Hüseyn can verən də gözümü bağlamağa qoymadılar. Ruhu şad Hacı Yəhyəvi, məzlum Hüseyn, şanı sən, aləm sənə qurban Hüseyn, sən gör necə məzlum idin, daşlar dağlardı sənə, neyzə başında yar əli, başlar dağlardı sənə, atlar qəbağində qəra, saçlar dağlardı sənə.